Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da may ayının 15-ni olan hava haqqında məlumat açıqlanıb. Sabah Bakıda və ərxurun yarımadasında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə ara bir güclənən şimal-qərb küləyi günün ikinci yarısında mülayimləşəcək. Havanın temperaturu gecə 8-12 dərəcəC istidir. Gündüz 13-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civa stulundan 761 mm civa stuluna enəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Ay-ayrı yerlərdə leysən xarakterli intensiv olacağı, şimşək çaqacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Vəziyyətlərdə duman olacaq, mülayim qərb küləyi esəcək. Havanın temperaturu gecə 9-14 dərəcə isti, gündüz 14-17 dərəcə isti larda gecə 0.4 dərəcə aşağıda, gündüz 0.5 dərəcə istil olacaq. Hər günə baxında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.